Hazırsan. Ya Allah! Bırak özü. Hoppa. Hele. Düz zərbələr vermə. Qolları vaxt kimi. Jimi yaxşı elə. Qaldıranda arxa oldu qaldırın. Bax elə. Bax elə. Çempion. Sürət artır. Ay maşallah. Amma jimi ağır eləsən. Muhammed çeksin neyə qaldır. Hoppa. Hele. Qoy yerə dincələməsən. Hoppa. Hele. Düzəldi Abdul Xali. Döşü qədə bura. Kişi bağlan. Möhkəm ol Abdul Xali. Ay sol. Yaxşı qalx, jimi yaxşı elə. Hoppa, elə. Ay sol, gücü ver, qollar var. Tənbəl olma, kişi tənbəl olmaz. Muhammed çalışmaq lazımdır. Yaxşı bura, götürəmə. Sürətlə işte. Jimi yaxşı elə. Hoppa, yaxşı eləmirsən jimi. Jimi yaxşı elə. Düş, düş, söylə. Hoppa, elə. Şempion. Mübarizə apar. Rəqibə qalib gəl.